Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Qanunsuz yollarla azad edilmiş ərazilərə keçmək istəyən şəxslər saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidməti məlumat verib. Martın 7-sində gecə saat 5 radələrində Daxili İşlər Nazirliyinin polis əməkdaşları və daxili qoşunların hərbi qulluqçuları tərəfindən Füzuli rayonunun işğaldan azad olunan kəndlərinə nəzarət postlarından kənar yollarla daxil olmağa cəhd göstərən 2 avtomobildə olan 4 nəfər saxlanılıb və aidiyyəti üzrə Füzuli rayon polis şöbəsinə gətiriliblər. Araşdırmalarla onların Belaqan rayonunun 1-ci Şahsevən kənd sakinləri olmaları müəyyən edilib. Aşkar edilən həmin şəxslər barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddələri ilə qanuna müvafiq tədbirlər görülüb. Bugün martın 8-də Bakının Səbail rayonunda torpaq sürüşməsi baş verib. Baş verən hadisə nəticəsində yaxınlıqda olan restoranlardan birinin pəncərəsi sınıb. Sürüşmə ilə əlaqədar bir neçə gün bundan əvvəl təmizlənən Batamda şosesi yenidən bağlanıb. Batamlarda baş vermiş sürüşmə ilə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Geologiya Kəşfiyyat Xidmətinin qrup rəhbəri Rafiq Hüseynov əraziyə baş çəkib. O deyib ki, yanvarın 28-də ərazidə baş verən sürüşmə nəticəsində axıb gəlmiş sürüşmə kütləsinin təbii amillərdən əsasən də son zamanlar atmosfer yağıntılarının təsirindən yerinin dəyişməsi qeydə alınıb. Qrund yer dəyişməsi sürüşmə prosesinin aktivləşməsi kimi qiymətləndirilməməlidir. Nazirlik rəsmisi deyib ki, bu, dayanıqlığı pozulmuş süxur kütləsinin yer dəyişməsi kimi qiymətləndirilməlidir. Bugün günorta saatlarında Bakının Nizami küçəsində bir qrup feminist qadın aksiya keçirib. Bakının əsas küçələrindən sayılan Nizami küçəsinə toplaşan iştirakçılar qadınlara qarşı zorakılıq edilməsini və qadınların qətlə yetirilməsini pisləyiblər. Aksiya zamanı bir neçə aksiya iştirakçısı saxlanılıb. Bütün dünyaya koronavirusla mübarizə üçün peyvənd satan şirkətin baş direktoru İsrailə buraxılmayıb. İsrailin The Jerusalem Post qəzetinin məlumatına görə buna səbəb onun özünün COVID-19 əleyhinə vaksinasiya prosesini tamamlamaması olub. Belə ki, Albert Burla koronavirusa qarşı birinci peyvəndi vurdursa da vaksinasiyanı tamamlamaq üçün ikinci dozanı hələ qəbul etməyib. Bu səbəbdən də İsrail tərəfi onu və nümayəndə heyəti üzvlərini ölkəyə buraxmayıb. Səfərin baharın sonuna dək təxirə salındığı deyilir. Qeyd edək ki, İsrailin baş naziri Benjamin Netanyahu Pfizer şirkəti ilə ölkədə vaksin istehsalı üzrə müəssisənin inşası barədə danışıqlar aparmağı bəyan edib. Səfərin məhz həmin danışıqlar çərçivəsində baş tutacağı gözlənilirdi. Lakin məlum səbəbdən səfər təxirə salındı. Dağlıq Qarabağdakı qondarma quruluşun 120-dən artıq hərbiçisi Ermənistan ordusunun baş qərargah rəisi Onik Qasparyana dəstəklərini ifadə ediblər. Yerevanda çıxan Araport qəzetinin məlumatına görə Qasparyana dəstək ifadə olunan bəyanatın altında 124 separatçı zabitin imzası var. Onlar siyasi məsələlərdə bitərəfliklərini qoruduqlarını, lakin general polkovnik Onik Qasparyanın baş qərargah rəisi vəzifəsində xidmətini davam etdirməsini istədiklərini bildiriblər. Qəzetin saytında imzaların fotosu da dərc olunub. Dünən martın 7-sində Səudiyyə Ərəbistanının Aramco şirkətinin Ras Tanura limanındakı və Dharhan ərazisindəki neft təsislərinə dənizdən pualarla hücum edilib. Xəbəri Səudiyyə Ərəbistanın Energetika Nazirliyi təsdiqləyib. Nazirlik Yəməndəki Husi gəmçılarının hücumları nəticəsində insan tələfatı və neft anbarlarında zərərin olmadığını bəyan edib.
Krallığın Müdafiə Nazirliyi bazar günü 12 ədəd UA və 2 ballistik raketin zərərsizləşdirildiyi barədə məlumat yayıb. Səudiyyə Ərəbistanı bu hücumları qlobal iqtisadiyyatı və neft bazarına qarşı təxribat adlandırıb. İslam Əməkdaşlıq Təşkilatı bu körfəz ölkələri neft təsislərinə növbəti təxribatı qınayan bəyanatlar veriblər. Xatırladaq ki, 2019-cu ilin sentyabrında Aramco şirkətinin Əbqaiq neft təsislərinə və Hicrət Quraiq yataqlarına raket hücumları nəticəsində 5,7 milyon barel xam neftin yaxud Səudiyyə Ərəbistanının gündəlik hasilatının 50% dayandırılmışdı. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.